Yəni Segah təsnifi inşallah.
Sağ ol ay Ceyran, çox sağ ol, əla. Çox gözəl. Hə. Mən Evet. qeyd edeyim ki, üzr Bəli. istəyirəm. Ceyran bizdə pianinoda oxuyur. Nə gözəl. Amma Nazim müəllim, Asif sən adına musiqi kolu. Nazim müəllimlə biz belə məsləhət gördük ki, həm də ki səsi var, xanəndədir. Elə gəlsin həm xanəndə, deyir həm xanəndə, həm neftçi. Elə Niyə də olmasın? həm xanəndəliyi, həm elə pianinanı birlikdə idarə eləsin. Amma çox gözəldir, həm də pianist. Çox gözəl. İnşallah bir gün dərs prosesində gəlib çəkiliş edərik İnşallah. və orada da bizə pianinoda ifa edər. İnşallah. Niyə də olmasın? Çox, niyə də olmasın ki? Allah qoysa. Ay Sevinç xanım, Ay canım. bax bu cür musiqilər insanın ruhunu oxşuyur, insanın həqiqətən əsl musiqiyə dəyər verən insanlar, bilirəm ki, zövqlü musiqiçilər, zövqlü musiqini sevən insanlar bizi izləyirlər və 012 562 21 23 nömrəsi ilə canlı bağlantı yarada bilərsiniz dəyərli izləyicilərimiz. Əgər Sevinç xanım Sarayevaya hər hansı bir suallarınız varsa 055 645 1965 nömrəsinə yaza bilərsiniz və buradaca səsləndirəcəm mesajlarınızı. Son zamanlar bilirsiniz də meydan qalıb səsi olmayanlara çox acınacaqlı vəziyyətdir ki, Çox pis vəziyyətdəyik bu saat, açıq deyirəm. əslində bugün sizin qonaq olmanız çox gözəl oldu. Bəzi qaranlıq qalan məqamlar var ki, onları mən istəyirəm ki, biz sənətkar kimi sizin də tövsiyələrinizi eşidək, məsləhətlərinizi eşidək. Elə müğənnilər muğamdan danışır ki, heç muğam